kişilərin xəyanətini müzakirə eləməzdən öncə biz qadınlar haqqında biraz danışmalıyıq. Qadınların təbiətinə yönəlməliyik. Çünki xəyanət edən kişiləri də yetişdirən qadınlardır. Kişilərə xəyanət üçün şərait yaradan da biz qadınlarıq, belə deyil? Ən əsas qadınların arxetipləri var. Onların üçünü deyəcəm indi. Deməli, bir arxetip odur ki, evdar qadın. İkinci arxetipi odur ki, o Amazonka qadını. Və üçüncü tip bir prinses, balaca bir qızcığaz. Deməli, həmin o Amazonka olan tipli qadınlarla... Yəni ovçu tipli qadınlar. Bəli, kişilər xəyanət edir. Amma, məsələn, o evdar qadın tipi varsa, o əlbəttə ki, çox vaxt öz həyat yoldaşı bir rolunda olur. Prinseslər isə ümumiyyətlə özünə uyğun bir, belə deyək, kişi tipi axtarışda olurlar və tapa bilmirlər. Amma ən çox Amazonka arxetipə malik olan qadınlar kişiləri elə belə deyək, yoldan çıxardır və kişilər də onlara şərait yaradır və onlar da elə bil kişiləri xəyanətə aparır.